8 ay Azərbaycanda əsirlikdə qalan və 15 əsir arasında iyunun 12-sində Ermənistana qaytarılan müddətli hərbi xidmətçi Kotayk rayonunun Kaxtı icmasının sakini Narek Sirunyan Bakı həbsxanasında keçirdiyi günlər haqqında və sağlamlıq vəziyyətindən danışıb. 44 günlük müharibədən sonra Narek ağır yaralı vəziyyətdə 4 hərbçi silahdaşları ilə birgə 43 gün mühasirədə qalıblar. Narek Sirunyan əsir olduğu müddətdə ona normal münasibət göstərildiyini və saxlanma şəraitindən razı qaldığını qeyd edib. Bizi Azərbaycanın paytaxtı Bakıya apardılar. Əsirlikdə olan zaman bütün günü bağlı kamerada qalmışıq. Lakin yeməyimizi, içməyimizi vaxtında verirdilər. Bütün günü vaxtımız keçsin deyə kitab oxuyurduq. Çoxlu kitablar oxumuşuq, Bibliyada. Saxlanma şəraitimiz normal idi. İsti, təmiz, səliqəli, istifadə etmək üçün hər şeyimiz var idi. Hər şeyi unutmaq üçün zamanın tez keçməsi üçün başımızı kitab oxumağa qarışdırırdıq. Başqa seçimimiz yox idi. Bəs vətəninə dönməyinə ümidiniz, gözləntiləriniz var idi mi sualına, o belə cavab verdi. Sözün düzü, qayıtmaq ümidim, inamım çox böyük idi. Gözləməkdən, hövsələli olmaqdan, inanmaqdan başqa yolumuz yox idi. Mən başımı bu ümidlə qarışdırırdım. Allaha inamım çox böyük olduğundan azad olunmağıma da inanırdım. Sonda həmin gün gəldi və mən vətənimə döndüm. Səhər tezdən yuxudan oyananda qarışıqlıq var idi. Gəlib bizə dedilər ki, evinizə, Ermənistana qayıtmaq istəyirsiniz. Dedim ki, necə yəni? Dedilər, onda get hazırlaş gedirsən. Bu təəssüratlarımı dilə gətirə bilmirəm. İnanmağım gəlmirdi. Bu uzun zaman ərzində 7 ayda gözləntilərimiz axır ki həyata keçdi. Əvvəlcə elə bildik ki, bizimlə zarafat edirlər. Mən donub qalmışdım, deyilənlərə inanmadım. Lakin sonra tərpənəndə Gürcüstana çatanda sevincimin həddi hüdudu yox idi. Onda bildim ki, vətənimin yaxınındayam. Dünya praktikasında əsirlərə qarşı tətbiq edilən işgəncələr qəbul edilməzdir. Ermənistandan fərqli olaraq Azərbaycan da bu praktikadan istifadə edib doğma torpaqlarında əsir götürdüyü insanlara qarşı humanist davranış sərgiləyərək onları azad edib. İnanırıq ki, Dünya Birliyi Ermənistanın bu əməllərinə qarşı təzyiq mexanizmləri tətbiq edəcək. Kanalımıza abunə olaraq bizə dəstək olun və hər gün ən yeni xəbərlərdən xəbərdar olun.